Siz bilirsiniz ki, 10 noyabr bəyanatının 9-cu bəndi ilə məsələn Gəncə dəhlizinin açılması nəzərdə tutulmuşdu və həmin bənddə şərt kimi irəli sürülmüşdü ki, Zəngəzur dəhlizindən keçəcək, yəni Sünik vilayətindən keçəcək dəmir yolları və avtomobil yollarını nəqliyyatın təhlükəsində Rusiya sərhəd qoşunları nəzarət edəcək. Bildiyiniz kimi, Ermənistan hal-hazırda mübahisələndirdi. Əsas məsələdən biri bu tələbdir. Ermənilər hesab edir ki, yox, təhlükəsizliyə onlar cavabdeh olmalıdırlar. Çünki onlar təhlükəsizliyə cavabdeh olmayanda onların yurisdiksiyasından kənarda qalır bu nəqliyyat dəhlizləri. Baxmayaraq ki, ərazi onların ərazisidir. Lakin bu nəqliyyat dəhlizləri onların yurisdiksiyasından kənarda qalır. Və nəzərə alsaq ki, həmin dövr içində Laçın dəhlizi var idi və Laçın dəhlizində də nəqliyyatın və yüklərin, insanların hərəkətinə Rusiya sülh məramları cavabdeh idi. Biz baxsaq, Zəngəzur dəhlizindən, həmin ki, Laçın dəhlizində təhlükəsizliyin təmin olunmasını Rusiya üzərində götürmüşdü. İndi Laçın dəhlizi yoxdur, amma Zəngəzur dəhlizi açılmıyor. Yəni, burada ehtimal ola bilər ki, Ruslar ermənilərin bu məsələdə mövqe dəyişikliyinə getməsi üçün, yəni kommunikasiyanı açması bu tələbdən geri çəkilirlər, ya da bu tələbi müəyyən qədər dəyişə bilərlər. Bu olduqca vacibdir. Ruslar indiyə qədər Ermənistanda bir sıra addım atıblar. Biz bilirik ki, Azərbaycan işğal olunmuş 4 kəndi, delimitasiya və demarkasiya olunmuş sərhədlərdir. Paşinyanın xahişi ilə 2021-ci ildə Rusiya ordusu daxil olmuşdu ora sərhədlərdə. Ruslar geri çəkildilər orada. İkincisi, biz bilirik ki, Zvartanovstan çıxdılar Ruslar bununla bağlı məsələdə. Və bu addımların davamı kimi həmin o şərtə yenidən baxıla bilər. Ermənilərə bununla bağlı müəyyən güzəşli təklif olunan bilər. Güzəşli təklif o ola bilər ki, Azərbaycan mövqi ilə Ermənistan mövqi ilə arasındakı bir mövqi olmalı. Azərbaycan da bəyan edir ki, o heç bir halda onun nəqliyyat vasitələrinin və yüklərinin erməni müvafiq dövlət qurumları tərəfindən sərhəd buraxılış və gömrük keçid yoxlamasına məruz qalmamalıdırlar. Azərbaycan hesab edir ki, A nöqtəsində, B nöqtəsində deyil, öz vətənindən, öz vətəninə gedir. Bu da oradan da belədir. Onun yükləri, malları erməni sərhədçilər və gömrükçilər tərəfindən yoxlanmamalıdır. Bu iki mövqeyin arasında ruslar vasitəçi mövqe, vasitəçi təklif qoya bilərlər və ondan ola bilər ki, ruslar da öz şərtlərini geri götürüb, hər hansı bir üçüncü tərəf bunu həyata keçirə bilər. İkinci məsələ, maliyyə məsələsi və burada mülkiyyətçilik məsələsi. Biz bilirik ki, Ermənistan dəmir yolları, Rusiya dəmir yollarının istifadəsindədir və düzdür, ermənilər iddia edir ki, bu 42 kilometrli sahə həmin sazişə aid deyil. Amma bununla da belə bu dəmir yolunu çəkən yenə Ermənistan dəmir yolları olacaq da, hüquqi şəxs kimi. Və rusların da burada mülkiyyət hüququ məsələləri meydana çıxır. Və ruslar burada da kömək edə bilərlər Ermənistana. Bu ikinci var. Üçüncü vanət nədən ibarət? Biz bilirik ki, artıq Şimal Carib nəqliyyat dəhlizi tam gücü ilə işləməyə başlayacaq. Çünki investisiyalar qoyulur. Azərbaycan prezidenti də məhz Rusiyalı həmkarının səfəri zamanı qeyd elədi ki, investisiya paketi 120 milyon dollar təşkil edir. Və Şimal Carib nəqliyyat dəhlizi tam gücü ilə işləsə, əgər yüklər Rusiyadan gəlib, bizdə Zəngəzur dəhlizi vasitəsilə Ermənistan dəmir yoluna da birləşə bilər. Yəni, rusların Ermənistana tranziti Azərbaycan üzərindən həyata keçirilə bilər. Yəni, təhsilatı həyata keçirilir. Bu isə, xüsusən qış aylarında Ermənistanın təhsilatını daha da asanlaşdırar. Ermənistan üçün Rusiya ilə bağlı etibarlı kommunikasiyadır. Yəni, biz 3 təklif paketi gördük bununla bağlı məsələdə və bu nəqliyyat və logistika məsələləri ilə bağlı biz bilirik ki, Azərbaycan prezidentinin xüsusi nümayəndəsi bəyan eləmişdi ki, qarşılıqlı razılaşma əsasında bu sülh müqaviləsindən götürülüb. Çünki biz gördük ki, ABŞ-ın səyləri burada nəticə vermədi, Avropa İttifaqının da səyləri burada nəticə vermədi və tərəflər bu məsələdə ilişib qalmamaq üçün bunu cündəlikdən götürdülər. Və bu anda Rusiya üçün şans yarandı, çünki Rusiyanın qeyd etdiyim ki, burada müəyyən imkanları var bunu yaratmağa və mən cümal eləyirəm ki, ermənilər bunu nəzərdən keçirəcəklər. İkincisi, burada bir məsələ var, ermənilər nəyi bəyan edirlər? Onlar bəyan edirlər ki, əvvəlcə Cəvan-Qazax yolu açılsın, ondan sonra Zəngəzur açılsın. Ruslar ermənilərin bu təkliflərinin yerini də dəyişə bilərlər ki, əvvəl Zəngəzur dəhlizi açılsın, işləsin və sonradan Azərbaycanla müzakirə əsasında digər nəqliyyat, kommunikasiya vasitələri də açıla bilər. Yəni, bu baxımda rusların ermənilərə təklif etməyə əlverişli şərtləri var. Bu, başqa məsələ ki, biz gəlirik indi sizin suala ki, ermənilər nə cavab verəcək və ermənilər niyə ləngiyirlər? Bunu biz həmişə cavab vermişik, çünki ermənilər özləri cavab verə bilmirlər. Ermənilər bunu Vaşinqtonda müzakirə edəcəklər, Brüsseldə müzakirə edəcəklər, Parisdə müzakirə edəcəklər. Ondan sonra özləri cavab verəcəklər bununla bağlı. Hal-hazırda mən hesab edirəm ki, ermənilər bir mənalı yox cavab verməyəcəklər. Bir mənalı yox. Çünki
Ermənilər özləri üçün manevr imkanları saxlamalılar. Əgər 5 noyabrda avqustda keçirilən prezident seçkilərində Trump administrasiyası qalib gələrsə, biz Vaşinqtonun Cənub Qafqaza indiki kimi xüsusi diqqət yetirəcəyini gözləmirik. Bir çox təhlilçilər bəyan edir ki, bəli, Cənub Qafqaz ABŞ-ın diqqət mərkəzində qalacaq. Lakin indiki kimi ümumiyyətlə erməni mərkəzli Cənub Qafqaz siyasəti arxa plana keçəcək. Trump administrasiyasının xarici siyasət prioritetləri fərqlidir və burada Biden administrasiyası kimi Cənub Qafqaz əvvəlki strateji dəyərə malik olmayacaq. Yəni o həftə olmaz, o gün olmaz ki, biz ABŞ-la Ermənistan arasında hansı əlaqəni şahid olmayaq, hansısa səfər olmasın və s. ilaxır. Hətta biz bilirik ki, tərəfdaşlıq statusuna qaldırılar münasibətləri və Ermənistan ordusunda ABŞ təlimatçısı təyin olundu. Trump administrasiyası dövründə münasibətlərin indiki keyfiyyətdə qalacağı böyük şübhə altındadır. Və bu baxımdan Ermənistan üçün də Rusiya ilə münasibətləri tarazlaşdırmağa əlavə bir imkan yaranır, yəni prinsip etibarilə. Yəni bu baxımdan, sırf rasional düşüncə baxımdan hesab eləmək olar ki, ermənilər qəti şəkildə bu təklifi yol deməz. Əlbəttə, müzakirələr bu prosesi yəqin ki, uzatmağa çalışacaqlar. Və ikinci, siz sualın əvvəlində qeyd elədiniz, baş nazirləri müavinləri səviyyəsində yaradılan komissiya çərçivəsində artıq müəyyən işlər görülüb. Ermənilər keçid buraxılış məntəqələrinin Sputnik koordinatları müəyyən ediblər, 3 səhifələ məsələn keçid məntəqəsi müəyyən ediblər və təxmini yolların keçəcəyi marşrutların da koordinatları barədə müəyyən bir belə deyək, qərara gəliblər. Yəni ortada müəyyən bir iş də var və 2-3 görüş də keçilib. Güman edirəm ki, ermənilər indiki mövcud şərtləri nəzərə alaraq hesab edirəm ki, razılaşa bilərlər rusların təklifi ilə. Yenə deyirəm, bu bir rasional düşüncə olaraq bunu qeyd edirik, amma biz bilirik ermənilərin subyektliyi nə dərəcədədir. İkinci bir məsələ nədən ibarətdir? Ermənistan müxalifəti çox ciddi şəkildə sentyabrda aksiyalar hazırlaşır. Onlar deyirlər ki, yeni siyasi mövsümü biz daha güclü aksiyalarla açacaq və biz ötən dəfə gördük ki, bəli, bu aksiyalar Ermənistan cəmiyyətinə böyük qismini əhatə eləmədi. Lakin bu aksiyaların böyümək potensialı var. Yəni biz demirik ki, onlar məhz cəmiyyətin dəstəyini aldılar və s. Lakin məlum olur ki, onlar bəli, Paşinyana baş ağrısı yarada bilirlər. Bu baxımdan güman edirəm ki, bu məsələdə də ruslar Paşinyana müəyyən qədər vaxt verə bilərlər. Yəni müəyyən qədər güzəşt eləyə bilərlər. Çünki Ermənistan müxalifəti aydındır ki, bilavasitə Moskvadan idarə olunur. Onların bütün maddi maliyyə təminatı erməni, Rusiyadakı erməni diasporunun fəaliyyəti ilə həyata keçirilir. Onların bütün təbliğatı, təşviqatı da Rusiyanın nəzarətində olan və yaxud Rusiyanın adamları olan iş adamlarının mediasına həyata keçirilir. Yəni düşünürəm ki, Paşinyana nisbətən, əgər Paşinyan danışıqlar mövqeyini üstünlük versə, Paşinyana nisbətən vaxt verilə bilər. Onsuz hamı gözləyir ki, ABŞ-dakı seçkilərin sonu və nəticəsi nə olacaq. Yəni o vaxta qədər düşünürəm ki, Paşinyana müəyyən qədər vaxt verilə bilər.